Salam. Sumqayıt şəhər 29 nömrəli tam orta məktəbin Azərbaycan dili və ədəbiyyat müəllimi Quliyeva Xəyalə. Söz birləşmələri və cümlələri yaradan sözlər arasında iki cür əlaqə olur. Məna əlaqəsi, sintaktik əlaqə. Söz birləşməsi və cümlədə sözlər arasındakı qrammatik bağlılıq sintaktik əlaqə adlanır. Sintaktik əlaqənin iki növü var. Tabisizlik əlaqəsi və tabirlik əlaqəsi. Bugün biz tabirlik əlaqəsi ilə tanış olacaq. Bu əlaqə ilə bağlanan tərəflərdən biri digərindən asılı olur. Tabirlik əlaqəsinin üç növü var. Uzlaşma əlaqəsi, idarə əlaqəsi və yanaşma əlaqəsi. Uzlaşma əlaqəsi. Asılı tərəfi şəxsə və kəmiyyətə görə əsas tərəfə uyğunlaşmasına uzlaşma əlaqəsi deyilir. Uzlaşma əlaqəsi mübtədə ilə xəbər, ikinci və üçüncü növ təyini söz birləşmələrinin tərəfləri arasında olur. Mən sevinirəm, sən təhsil alırsan, o fəxr edir. Mübtədə ilə xəbər arasında şəxsə görə uzlaşmada, mübtədə hansı şəxsdədirsə, xəbər də ona uyğun xəbərli şəkilçisini qəbul edir. Mübtədə əsas, xəbər asılı tərəf olur. Çünki xəbərdə şəxs şəkilçisinin olacağını mübtədə müəyyən edir. Mübtədanın şəxsinin dəyişməsi ilə xəbərdəki şəxs sonluğu dəyişmiş olur. Mən gedirəm, sən gedirsən, o gedir, biz gedirik, siz gedirsiniz, onlar gedirlər. Qeyd olunduğu kimi, ikinci və üçüncü növ təyini söz birləşmələrinin tərəfləri arasında da uzlaşma əlaqəsi olur. Birinci tərəf neçənci şəxsdədirsə, ikinci tərəf ona uyğun mənsubiyyət şəkilçisi qəbul edir. Uzlaşma əlaqəsində həmişə əsas tərəf birinci, asılı tərəf isə ikinci gəlir. İdarə əlaqəsi. Əsas tərəfin tələbinə görə asılı sözün adlı qaldan çıxaraq bu və ya digər hala düşməsinə idarə əlaqəsi deyilir. İdarə əlaqəsində birinci tərəf asılı, İkinci tərəf əsas tərəf olur. İdarə əlaqəsinin formal göstəricisi hal şəkilçisidir. Yəni, asılı tərəf hal şəkilçili olur. Tamamlıqda xəbər yer zərfliyi ilə xəbər arasında olur. Şəhərdə yaşayırdı. Asılı tərəf birinci tərəf hal şəkilçisi qəbul etmiş feili birləşmələrdə olur. Xəzəri seyr edən. Üçüncü növ təyini söz birləşməsinin tərəfləri arasında olur. İkinci tərəfin tələbinə görə birinci tərəf yiyəlik halda işlənir. Kitabın səhifələri. Göründüyü kimi idarə əlaqəsinin xüsusi qrammatik göstərici hal şəkilçiləridir. Başqa sözlə, sözdə hal şəkilçisi varsa, demək o, idarə əlaqəsindədir. Yəni, idarə əlaqəsində tabi tərəfdir. Azərbaycan dilində ən çox idarə edən nitq hissəsi feildir. Əgər cümlədə söz sırası pozulmayıbsa, idarə əlaqəsində həmişə əsas tərəf, ikinci, asılı tərəf, birinci gəlir. Yanaşma əlaqəsi. Asılı sözün heç bir qrammatik şəkilçi olmadan əsas sözə yanalaraq ona bağlanmasına yanaşma əlaqəsi deyilir. Məsələn, ax çiçək, Çətin məsələ, hazırlanmış yemək. Yanaşma əlaqəsi olur. Birinci növ təyini söz birləşməsinin tərəfləri arasında, yəni təyin və təyin olunanın arasında olur. Sevimli diyar, qızıl medal. Yer zərfliyindən başqa digər zərfliklərlə xəbər arasında. Qaça-qaça gəldi, dünən gəlmişdir. Asılı tərəfi tərz, zaman, kəmiyyət, səbəb, məqsəd bildirən feili birləşmələrin arasında. Tez düşünən, indi gəlmək,
xeyli işləyəndə. Yanaşma əlaqəsində həmişə birinci tərəf asılı, ikinci tərəf əsas tərəf olur. Tabirlik əlaqəsi və onun üç növü ilə bugün dərsimizdə tanış olduq. Sağ olun, gələn dərslərə qədər.